Selamlar vaxtınız xeyir. Qəbələ şəhərindəyəm. Tuvanda kompleksinin yaxınlığında stansiyayla üzbəyüz. Birinci stansiyayla, ana stansiyasına üzbəyüz. 70 saat qupçalı, tikinti təyinatlı, torbaq sahəsi satılır. İndi həmin ərazidəyəm. Burada həmin torbaq sahəsinin ərazisidir. Yolu asfaltdır, tikinti təyinatlı yerdir, çox mənzərəli yerdədir. Çayın o tərəfində kanat stansiyasının birincisidir, birinci stansiyadır. Oradan 200 metr yuxarıda Xanlar restoranıdır. Hazırda ərazidə kiçik bir tane obyekt var. Çay bağçasıdır. Qalan ərazi boşdur, istifadə olunmur. Tam sənətlidir. Torbağın arxa hissəsi meşə ərazisidir. Yəni başqa tikinti yaxud ev heç bir şey yoxdur. Çox turistik, gözəl yerdədir, sərin yerdədir. Qarşısından çay keçir. Mənzərəsi də göz qabağındadır. Qiyməti razılaşma yolu ilədir. Tikinti üçün icazəsi var, sənədində qeyd olunub. Təkliflərinizi gözləyirəm. Əlavə məlumat almaq istəyənlər telefon nömrəmi qoyacağam. WhatsApp aktivdir. Zəng edə bilərsiniz, məlumat ala bilərsiniz.